Amerika Birleşmiş Ştatları qoşunlarının Əfqanıstandan çıxarılmasına hazırlığa başlayıb. Bu barədə ölkədəki NATO və ABŞ hərbiçilərinin komandanı General-Leytenant Scott Miller məlumat verib. Onun sözlərinə görə, Amerikalılar bütün hərbi bazalarını Əfqanlara verəcək. Qarşıdakı iki həftə ərzində Qəndəhardakı üç hərbi baza və hərbi aeroportun yerli əskərlərin sərəncamına veriləcəyi gözlənilir. ABŞ qoşunlarının Əfqanıstandan çıxarılması prosesinin sentyabrın 11-də yekunlaşacağı qeyd olunur.